Heç kimdən heç nə istəmirəm, amma uşaqları qoruyun. Onlar bizim gələcəyimizdir. Sabah bu dövlətə xidmət edəcəklər. Həkim, jurnalist, iqtisadçı olacaqlar. Təhsilli, sevgi dolu, işıqlı gələcək yetişdirməliyik. Bu sözləri aparıcı xoşgədim hidayət qızı səni axtarıram proqramında deyib. O məşhurların övladlarının sevgisizlikdən eqolu böyüttüklərini bildirib. Bir çox tanınmışların uşaqları adama salam da vermirlər. Uşaqları elə öyrətməyin. Salam verirsən sanki psixoloji problemləri var. Bunu məşhurların övladlarında da görürəm və üzülürəm. Bilirəm ki, o ailədə sevgi yoxdur. Sevgi bəslənən bir uşaq niyə qaşqabaqlı, egoosu yüksək olmalıdır? 7-8 yaşlı uşağın ambisiyası nədir? Uşağa sevgi verin.